Azərbaycan dilinin dövlət dili kimi inkişafı, tədrisi və müxtəlif sahələrdə tətbiqi prosesində hər bir vətəndaşın, xüsusilə də ziyalıların əhəmiyyətli rolu olmalıdır. Bu fikirlər Prezident yanında Bilik Fondunun ekran və efirdə ədəbi dil normaları adlı toplusunun təqdimatında səsləndirilib. Kitabda ədəbi dilin normaları ilə bağlı məlumatlar dərc edilib. Bilik Fondu Milli Televiziya və Radio Şurasının dəstəyi ilə eyni adlı layihəni həyata keçirib. Layihə çərçivəsində televiziyalarda keçirilən təlimlər iştirakçılara nitq mədəniyyətinə dair nəzəri və praktiki bilgilər verilib. Layihə çərçivəsində Xəzər televiziyasında, ARB 24 kanalında və Lider televiziyasında bizim ilk mərhələdə olaraq təlimlərimiz həyata keçirildi və təlimçilər Bakı Dövlət Universitetinin, Mədəniyyət və İncəsənət Universitetinin, Nəsim adına Dilçilik İnstitutunun tanınmış alimləri və ixtisaslı mütəxəssislər televiziya işçilərinə, gənc mütəxəssislərə ekran və efirdə ədəbi dil normaları haqqında informasiyalar verdilər.